Salam Həsən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gəlmisiniz, axşamınız xeyir olsun. Biz canlı yayındayıq, canlı olanlara xəbər edin, qoş olsunlar. Dostlar, bizim dünənki verişimizdən sonra, mən açıq deyim, gözləmədiyim halda çox böyük bir rezonans, bir ciddi ictimai təpki və reaksiya aldım. Cinayətçinin birbaşa materiallarını təqdim etdiyimizə görə, yəni şahid ifadələrini birbaşa sizə təqdim etdiyimizə görə, qeyri-adi reaksiyalar var. Mən özüm də bunu gözləmirdim. Və mən belə qərar gəldim ki, necə ki, tərtər hadisələrinin ilkin araşdırmasını, istəyirsiniz istintağın deyin, istəyirsiniz təhqiqatın deyin, istəyirsiniz ictimai araşdırmasını deyin, biz efirdə apardıq, adı efirdə maliyyəsi olaraq və nəticədə sizə artıq bəllidir. Belə qərar gəldim ki, bu işin məhkəməsində biz canlı efirdə aparaq sizdən iştirakı ilə. Bu məhkəməni necə aparacaq? İndən deyin, biləsiniz. Mən cinayət işinin materiallarını, yəni iddiam aktı ki var, 600 neçə səhifə, onu mən sizə bir-bir təqdim edəcəm. Burada zərər çəkmiş ifadələri ayrı blokdadır. Şahidlər ayrı blokdadır, ekspertiza rəyləri ayrı blokdadır və hər bir sübutla bağlı sizlərin fikrini soruşacaqam. Hakim sizsiz. Siz eşitdiyinizə nə qiymət verirsiniz? Əsl hakim haqdır. Haqdan doğru, düzgün həqiqəti bilən yoxdur. Ədalətin harada kimin tərəfində olduğunu haqdan doğru bilən ola bilməz. Bir odur, Allahdır, bir də haqdır. Ona görə də mən belə qərar gəldim ki, bu məhkəməni özümüzə aparasız iştirakınızla. Biz dünənləri Rauf Atakiyevin, Rauf Kiyev efirdə gördüyünüz bu yoldaşdır. Onun ifadəsindən deməli bir xeyir hissəsi getmişdi. İndi ikisi bir hissəsi qalıb. Rauf Kiyevin ifadəsində siz dünən eşitdiklərinizlə bağlı indi qalan hissəsində təqdim edəcəm, bir səhifə deyəsən qalıbdı. Sualım sizə belədir. Siz o Rauf Kiyevin ifadəsini dinləyəndən sonra nə başa düşdünüz? Orada Hikmət Həsənov kimdir? Hikmət Həsənovun rolu nədən ibarətdir? Orada iştirak edən, adı çəkilən generallar var. Zakir Ağayev, Rasim Əliyev, başqaları, Fuad Ağayev, Uğuşunaz, hərbi üstə komandirləri, Neymət Məmmədov, başqaları. Bunların rolunu sizə qiymətləndirirsiniz. Ona görə də lütfən diqqətli olun. Və biz başladıq. Demək, orada qalmışdıq ki, Rauf Kiyev yazıbdır ki, Rauf Kiyev ona verilmiş suallara cavab olaraq bildirmişdir ki, o inzibati binada işkəncələrin verildiyi hərbi qulluqçuların inilti və yalvarış səslərini eşitmişdir. Yəni, Rauf Kiyev hüquq şöbəsinin müdürü kimi görübdür ki, burada cinayət baş verir. Görüb və bilib. Nə tədbir görüb? Hara xəbər verib? Bu cinayətin qarşısını almaq üçün hansı addımlar atıb? O barədə mən elə bilmirəm ki, iddiam haqqında bir qiymət var, yoxsa yox. Sonra o belə bir ifadə verib ki, eyni zamanda söhbət apardıq, lakin binanın daxilində olarkən otaqlar bağlı olduğundan onun şahidliyi ilə işkəncələrin verilməsini görməmişdir. Eyni zamanda söhbət apardığı hərbi qulluqçuların üz nahiyyələrində xəsarət izlərini aşkar etməmiş, həmin vaxt Elçin Əliyev ilə İntiqam Məmmədovun inzibati binaya bir neçə dəfə daxil olub çıxmasını görmüşdür. Hakim kimi siz bu eşitdiklərinizə qiymət verməlisiniz ki, Elçin Əliyev və İntiqam Məmmədovun oradakı fəaliyyətini sizə qiymətləndirirsiniz. Onlar o işkəncə prosesində iştirak ediblərmi? İcrası kimi, tamaşası kimi, nə bilim, köməkçi kimi, yerə düşən taxtanı, dubinkanı, nə bilomu qaldırıb veriblər, verməyiblər, biz bilmirik hələ. Amma
Bunlar orada olublar. Gözlerinden görüblər ki, orada cinayet baş verir. Azərbaycan əskərlərin başta müsibət gətirirlər. General Mayor Rasim Əliyevi, şey verin, xahiş edirəm. General Mayor Rasim Əliyevi 708 sayılı hərbi hissənin ərazisində görmüşdür. İşgəncə proseslərinin konkret olaraq hansı hərbi qulluqçular tərəfindən aparılmasını görməmişdir. Zəfər Seydovu ilk dəfə 708 sayılı hərbi hissədə gördükdən sonra onun tabeliyində olan hərbi qulluqçuların orada saxlanılan hərbi qulluqçuları mühafizə etmələri üçün ezam edilmələrini öyrənmişdir. 2017-ci ilin may ayının əvvəllərində Elçin Əliyev ona Elçin Mirzəliyevə qarşı inzibati binanın otaqlarının birində Cəfər Seyidov tərəfindən fiziki zor tətbiq olunmasını deməmişdir. Burada ya bir xəta var, yəni yazı xəta demişdir olmalıdır, bu deməmişdir. Çünki bir insan olmayan şeyi yadda sab deməz. Məsələn, mənə çox şey deməyibsən. Hüquqda şey var ki, mən deməmsən. Niyə mən bunu deməliyəm ki, o mənə deməyibdir. Görünür, deyibdir yazımlardır, yazıb deməmişdir. Və yaxud da ona sual veriblər ki, Elçin Əliyev görünür ifadəsində deyibdir ki, mən girdim, gördüm, Elçin Mirzəliyev işgəncə verdilər və gəldim, Rauf kişiyevə dedim. Elçin Əliyev belə ifadə veribsə, müstəndə soruşur ki, sənə deyib deməyib, onu da deyə bilər ki, Rauf Şiyev, yox, mənə bir söz deməyibdir. Yox, Elçin Əliyev ifadəsində belə bir ifadə verməyibsə ki, mən dedim Rauf Kişiyevə, belə bir sual ona verilə bilməz və o belə bir söz deyə bilməz. Məntiqlə, qiymətsiz verəcəksiniz. Hikmət Həsənov həmin ərfədə Polkovnik Elçin Əliyevdən gil eylənmişdir və bundan sonra Polkovnik Elçin Əliyevə saxlanan hərbi qulluqçuların inzibati binasına girməsini qadağan etmişdir. 703 sayılı hərbi hissənin ərazisində yer yanmışdan deyim ki, orada təhqiqatı aparan Elçin Əliyevin və Rauf Kişiyevin əməkdaşlarıdır. Təhqiqatçılar, müstəndiklər, təhqiqatçılar xüsusilə hamısı bunlara tabidir. İndi bu Elçin Əliyevi orada necə buraxmayıbdır ki, onun işçiləri orada döyür, işgəncə verir, təhqiqat aparırlar. Elçin Əliyevə saxlanan hərbi qulluqçuların inzibati binasına girməsini qadağan etmişdir. 703 sayılı hərbi hissənin ərazisində General Mayor Hikmət Həsənovun sorğu-sual prosesində gətirilən ad, soyad və rütbəsini bilməyən, yəni bilmədi yazıb, hərbi qulluqçunun başının üzərindən, diqqətən fikir verin, istifadəsində olan silahla bir dəfə atəş açması faktı gəldikləri gün 703 sayılı hərbi hissənin ərazisində baş vermişdir. Yadınıza gəlir mi? Vaqif Abdullayev deyirdi ki, tapansağın diriydi, mənim başıma belə eləyirdi. Bizim zərər çəkmişlərdən bir ifadə verirdi ki, Hikmət Həsənov tapansağını çıxarıb atırdı, vura-vura vururdu. Yadınıza gəlir? Buyurun, Rauf Kişiyev, Hüquq Şöbəsinin rəisi. Deyir ki, tapansağını çıxarıb Hikmət Həsənov. Bir nəfərin ora gətirilən, işgəncə gətirilən adamın birinin başını üstdən atır. Siz xarş edirəm, bu mənzərin çalışın ki, biz təsəvvür edə bilərsiniz ki, nə baş verir Azərbaycan ordusunda. Sizin övladlarınızı gətirilə, qolu bağlı, ayağı bağlı, nəfəs ala bilmir. Lüt soyundurublar, atıblar ortalığa, beləncə adamlar da biri tapançadır başının üstündən, biri lom soğuyur, bir tox verir, bəyiz də eləyirlər. Sizin övladınızın başına gəl bu işlər hamısı. Əgər övladınızı və özünüzü bu adamları yerinə qoya bilirsinizsə, başa düşəcəksiniz ki, nə baş verir burada. Hikmət Həsənov həmin ərəfədə Polkovnik Elçin Əliyevdən gil eylənmişdir və bundan sonra Polkovnik Əliyevə saxlanan hərbi qulluqçuların inzibati binasına girməsini qadağan etmişdir. 700 sayılı, bunu təkrarını oxuyuram, diqqətli olasınız. 700 sayılı hərbi hissənin ərazisində General Mayor Hikmət Həsənovun sorğu-sual prosesinə gətirilən ad, soyad və rütbəsini bilmədiyi hərbi qulluqçunun başının üstündən istifadəsində olan silahla bir dəfə atəş açması faktı gəldikləri gün 703 sayılı hərbi hissənin ərazisində baş vermişdir. Hətta o,
İlçin Əliyevdən atəş səsinin haradan gəldiyini soruşan zaman İlçin Əliyev ona korpus komandirinin silahla atəş açdığını bildirmişdir. İndi siz hakim kimi Hikmət Həsənovun buradakı hərəkətlərini özünüz qiymət verin. Kimdir Hikmət Həsənov? Lakin o, həmin vaxt komandirin kimi qorxutması və ya digər hansısa məqsədlə atəş açmasını bilməmişdir. Müdafiə Nazirliyinin rəhbər vəzifəli şəxsləri 703 və 708 sayılı hərbi hissəyə ezam olunarkən onlara baş qərargah rəisi General Polkovnik Nəzmədin Sadıqov və ya Müdafiə Naziri General Polkovnik Zakir Həsənov tərəfindən müəyyən tapşırıqlar verilmişdir. Ey Azərbaycan xalqı, bu ifadəni verir Müdafiə Nazirliyinin hüquq şöbəsinin rəisi Rauf Kişiyev. Bu Rauf Kişiyev ifadə verir ki, biz ora göndərəndə, başqaların göndərəndə orada bizə tapşırıq verən kim olub? Nəzmədin Sadıqovla başqa rəisi, Müdafiə Naziri General Polkovnik Zakir Həsənov tərəfindən müəyyən tapşırıqlar verilmişdir. Həmin şəxslər verilmiş tapşırıqlar barədə ona məlumat verməmiş və aralarında bu haqda söhbətlər olmamışdır. Çünki hər bir baş idarə və idarə rəisləri öz sahələrinə uyğun aldıqları tapşırıqların icra edilməsi məqsədi ilə oraya göndərilmələrini düşünmüşdür. Fikir verin, mən siz elə bil ki hakimsiniz, amma antlar belə izlatsızsınız. Mən sizə bəzi izahlar verəcəm ki, siz düzgün qiymət verməyə bacaraqsınız. Buna mütəşəkkil əsən vətənlər dəstə adım qoyubdur. Baş prokuror Kamran Əliyev və Qasım Məmmədov. Baş prokuror Kamran Əliyevin kimliyi yəqin siz bilirsiniz. Peşman oldum. Allah məni öldürərdi. Boğulum qalardı, mən ora qafa açmazdım, mən sizdən bunu xahiş eləməzdim və deməzdim ki, bunu adamlara verin, mənim olmuşa götürsün. Və deməzdim ki, bunu adamlara verin, mənim olmuşa götürsün. Ki, bunu adamlara verin, mənim olmuşa götürsün. Kamran Əliyev bugün DTK-nın sədri olan Əlin Ağayın vasitəsilə 200 min dollar rüşvət alan adamdır. Ona görə o işi belə aparır. Adam çünki özü şantaj elementidir. Basıb onun gözünü sıxararlar. Sizin gözünüzün qarşısında Müdafiə Nazirinin hüquq şöbəsinin deməli rəisi ifadə verir ki, orada məndən başqa ayrı-ayrı idarə rəisləri var idi. Onlara da tapşırığı verirdi Nəzmədin Sadıqovundan Zakir Həsənov, Müdafiə Nazirinin və başqaraca rəisi. Və onlara nə tapşırıq verildiyini biz bilmirdik. Mütəşəkkil cinayət dəstə əzizən vətənlər. Hamısı bir-birini tanıyır. Ümumi də niyyətlərindən xəbərdar olurlar. Cinayətkar təşkilatla mütəşəkkil cinayətkar birliyin fərqi bundadır. Cinayətkar təşkilatda ağzı təşkilat deyirsiniz. Təşkilatın ayrı-ayrı bölmələri olur. Hər bölmənin öz vəzifəsi olur. Öz müdürü olur. Tapşırığı olur. Mübarizə vasitələri olur. İstifadə etdikləri silahlar olur və s. Onlar bir-birindən xəbərsiz olurlar. Onlar bilmirlər ki, başqası hansı tapşırıq edəcək. Bilən yalnız təşkilatçılardır. Bu cinayətkar təşkilatla cinayətkar birliyin əsas fərqlərindən biri də budur. Bir neçə cinayəti törətmək üçün bir neçə cinayətkar təşkilatı birləşdirirsən bir yerə, üzr istəyirəm, bir neçə cinayətkar birliyi gətirirsən bir yerə, bu olur cinayətkar təşkilat. Yəni, cinayətin törədilməsinin xüsusilə o təhlükəliyini müəyyənləşdirən əsas əlamət budur. Buyurun, bu da sizə həmin əlamət. Adam dili ilə izə eləyir ki, Qasım Məmmədova ifadəsində, orada məndən başqa da idarə rəisləri var idi. Ona tapşırıq almışdılar mənimki kimi. Nəzmədin Sadıqov və Zakir Həsənovdan. Onlar hansı tapşırıq almışdılar bizə demirdilər. Çünki hər öz işinə məşğul idi. İndi deyin görün, bu cinayətkar təşkilatdır, yoxsa cinayətkar birlikdir. Əgər bu cinayətkar birlikdirsə, hamısı bir-birinin işindən xəbərdə olmalıdır, mütləq. Cinayətkar birlik bir neçə cinayət törətmək üçün bir araya gələn insanlardır, bir neçə cinayəti. Onlar hamısı bilirlər ki, hansı cinayəti törədəcəklər, necə, harada, hansı formada.
və nə əldə edəcəklər? Cinayətkar təşkilatda isə bir neçə cinayətkar birlik yığışır, birlik bir neçə və çoxsaylı cinayət törətmək üçün. Bunların vəzifə bölgüsü olur, konkret, sarayət bölgüsü olur, rəhbər var, dəvli icrası var. Böyük bir təşkilatdır bu. Böyük təşkilatlarda, hətta zavodlarda belə bir sexlər var, odunla bir-birini tanımırlar. Ona görə qanunverici cinayətkar təşkilatı, cinayətkar birlikdən və bir dəstə tərəfindən törədilən bir dəstəni bir-birindən xüsus əlamətlərini fərqləndiribdir. Burada da əslən vətənlər, adamlar bir-birinin vəzifələrinin xəbərləri yoxdur. Niyə? Çünki bu, Qasım Məmmədov. Çünki bu cinayətkar təşkilatdır, cinayətkar birlik deyil. Burada bir təşkilat qurublar, əslən vətənlər. Azərbaycan Respublikası səviyyəsində kimlərsə bir təşkilat qurublar, Müdafiə Nazirliyində öz adamları yerləşdiriblər, Müdafiə Nazirliyinin ayrı-ayrı strukturlarında öz adamlarını yerləşdiriblər, dövlət orqanlarında, məhkəmədə, istintaq orqanlarında, cəza müəssisələrində və sosial şəbəkələrdə, televiziyalarda, YouTube kanallarında, saytlarda. Bu kiçik bir şey deyil, barada bir şey deyil. Bu cinayətkar təşkilatdır. Bunu da burada Rauf Kiyevin verdiyi ifadədən aydın başa düşmək olur. Gör nə yazır, deyir ki, çünki hər bir baş idarə və idarə rəisləri öz sahələrinə uyğun aldıqları tapşırıqların icra edilməsi məqsədi ilə oraya göndərilmələrini düşünmüşdür. 2017-ci ilin may ayının sonlarında Təhqiqat Şöbəsinin baş təhqiqatçısı Məmmədov İntiqam Şərifoğlunun rəhbərliyi ilə 037 saylı hərbi hissədə həyata keçirilən sorğu-sual prosesləri ilə bağlı adları siyahıda qeyd edilən hərbi qulluqçuların hərbi hissəyə hansı qaydada gətirilməsi, orada hansı qaydada saxlanılması ilə bağlı heç bir məlumatı olmamışdır. O, 2-ci Ordu Korpus komandiri Mayıs Bərxudarovdan İntiqam Məmmədovun izahatlar alınmasına şərait yaratması barədə xahiş etmiş, lakin sonuncunun harada və kimləri hansı formada dindirməsindən heç bir məlumatı olmamışdır. Sual verirəm, sizə bir hakim kimi bilərsiniz ki, Kiyevin dediyi bu, yazdığı bu ifadədən sizə başa düşdürüz. İşgəncə zamanı Mayıs Bərxudarov yerində olub olmayıb? Nəinki yerində, işgəncə məkanında olub olmayıb? Rauf Kiyev deyir ki, mən Mayıs Bərxudarovdan xahiş elədim ki, şərait yaratsın. Bu bizim İntiqam Məmmədov izahatlar alsın orada. Mən deyə xahiş elədim, amma sonra yaratdı, yaratmadı, o nə baş vermədi, mənim xəbərim yoxdur. Sizə fikirləşirsiniz, Mayıs Bərxudarov iştirakçıdır yoxsa yox? Təşkilatçıdır yoxsa yox? Sizcə Mayıs Bərxudarov təşkilatçı olmasa, Rauf Kiyev ondan xahiş edərmi ki, sən bu şeyləri təşkil edir, yarat? Əgər orada Mayıs Bərxudarov söz sahibi, saraya sahibi deyilsə, konkret işgəncələrin təşkilində iştirak eləmirsə, Rauf Kiyev ondan niyə xahiş eləsin ki, sən otaq təşkilində ki, mənim bu müstəntiqim, təhqiqatçım oranı adamlar dindirə bilsin. Hakim kimi siz necə düşünürsünüz? Qərarınızı hazırlayın. O, İntiqam Məmmədovun ona orada saxlanan hərbi qulluqçulara işgəncə verilməklə sorğu-sual proseslərinin aparılması barədə məlumat verməsi əsasında General Polkovnik Nəzmədin Sadıqova məruz etmiş. Bir baxın, demək, İntiqam Məmmədov buna deyib ki, Rauf Kiyevə, orada işgəncə ilə adamları dindirirlər. O da gedir, Nəzmədin Sadıqova deyib, məruz etmiş. Bu məsələ ilə bağlı şəxsən Mayıs Bərxudarovla danışmamışdır. Çünki Nəzməddin Sadıqova mərdə etdikdən sonra Mayıs Bərxudarova zəng etməyin əhəmiyyətsiz olduğunu düşünmüşdür. Tamamilə doğru deyir. Özü görür ki, təşkilatçı orada Mayıs Bərxudarovdur. Gedib Mayıs'dan deyəcəkdir ki, haqlı olaraq Rauf Kiyev gedir Mayıs Bərxudarovdan şikayət edir, məlumat verir Nəzməddin Sadıqova. Güyəşə Nəzməddin bilmir. Halbuki, bu Rauf Kiyevin, əslən vətənlər, özünüz görürsünüz, verdiyi bu ifadəsində, üç cümlə bundan qabaq, iki səhifə bundan qabaq nə demişdi? Mən deyək, getdim, Nəzmədin Sadıqova belə bir məruz elədim, Nəzmədin get, davam eləyin. Düzdürmü? Buna da Rauf Kiyev də tapşırıqı verən həmin o Nəzmədin Sadıqovdur. Verib tapşırıqı göndərib hadisə yerinə. Gedib indi nə deyir Nəzmədinə, anlamadım.
Nəzmədin bəy bilmir ki, orada nə baş verir? Əla bilir. Adı məhkəmədə o Ələskarov nədi? İfadə verib də. Hamı işitdi bunu. İfadə veribdi ki, onlayn Zakirlə Nəzmədin Sadıqov baxırdılar. Biz də işləndə veririk. 037 nömrəli hərbi hissədə gedən araşdırma prosesində sorğu-sual edilən hərbiçilərə qarşı hər hansı qeyri-insani rəftar və işkəncə tətbiq edilməsi haqqında heç bir məlumatı olmamışdır. Həmin vaxt sorğu-sual prosesində həyata keçirən tədqiqatçıların hansısa hərbi qulluqçulara qarşı fiziki zor tətbiq etməklə onlarla qeyri-insani rəftara yol vermələrini düşünməmişdir. Maraqlı ifadələr daha düşünməyib adam. Orada başqa kimlərinsə saxlanılmasına, saxlanılara qarşı hansı formada rəftar etməsindən məlumatı olmamışdır. Niyə? Ravkiyev. Sən hüquq şöbəsinin müdürüsənən doğrudan mı sənin bu dediyinə biz inanmalıyıq ki, sənin xəbərin olmuyor? Əslən vətəndir. Bu adam deməyinə belə çıxı ki, o da Hikmət Həsən ona bu Maiz Barxudarov istədə edirmiş, bu da idarə rəisidir. Bu, Müdafiə Nazirliyinin Hüquq Şöbəsinin rəisi dərsən vətənlər, Burav Kişiyev. Bunun vəzifəsi de birbaşa. Gəlib göründə ki, orada qanun bozuntusu var. Tutsa qulağından, şübətində, maizində. Deyəcəyini görürmü bura? Sən gedib başqa rəcə rəisi yanısı, bu cəmatın başına onu açırsınız. Amma özünü müdafiə eləmək üçün güvək ki, gedib ora. O boyda hadisə baş verib. Bu, girməyib otaqlara, xəbər olmayıb. Atır hamısını o Elçin Əliyevindən intiqamı üzərindən. İntiqam Məmmədovun məlumatı əsasında təxmini vəziyyətin hansı qaydada olmasını anlamışdır. 2017-ci il iyun ayının əvvəllərində 037 nömrəli hərbi hissədə gedən araşdırmanın nəticəsi olaraq orada izahatları alınan hərbiçilərdən bir neçəsinin Bakı şəhərində Biləcəri qəsəbəsində yerləşən hərbi polisin qalıb vaxtında hansı qaydada, kimin göstərişi ilə və hansı səbəbdən gətirilməsi ilə bağlı heç bir məlumatı olmamışdır. O, ezamiyyət müddətində olduğu zaman İntiqam Məmmədov ona zəng edərək 2-ci Orbu birləşməsində sorğu-sual proseslərinin hərbi qulluqçulara işkəncə verilməklə aparıldığını və hərbi qulluqçuların qanunsuz saxlanılmasına dair məlumatlar vermişdir. Əslən vətənlər, 2-ci Ordu birləşməsinin komandiri kimdir? Maiz Barxudarov. Bəzi jurnalistlər iddia edirdilər ki, Maiz Barxudarov o vaxt Türkiyədə olub. Bu faktların qarşısında bu adamlar hələ də susurlar. Çıxıb haqdan üzr istəmirlər ki, acaba bizi bağışlayırmı? Yalan danışmışıq. İqbal Ağazada bugünə qədər əsən vətənlər Azərbaycan xalqından üzr istəmir ki, bağışlayın, qanmamışam, gələt eləmişəm, mən PKK dölü xalqa anlatmışam. Hikmət Həsənov orada şəxsən işkəncə verir. Buyurun, Rav Kişiyevin ifadəsi. İqbal Ağazada, ay nökər, nökərzadə, buyur. Buna nə deyirsən? Bunu da qurbana pul verib dedirdilər, Rav Kişiyev kimi. Rav Kişiyevə də pul verirlər. Deyirdin ki, qurbanına pul verirlər, sənət verirlər, nəsə ötürürlər. Yazı yədə dostlar. Bu, deməli bu PKK dölü mənim ünvanıma böhtənlər atırdı ki, güya müdafiə nazirindən kimlərsə mənə məsələn material götürürlər, nəyin illər, bu da onları bilir. Bu da onları bilir. Yaxşı bir dəqiqə deyəsən, burada bir problem, bir material bolluğu var. Bunları mən bir qaydaya salım. İqbal Ağazadənin o dediklərin yadına gəlir, yoxsa dostlar? Hayır, bəli, bugün daxili oyunlar gedir və biz bilirik. Mənə şəxsən materialların hansı formada, şişirdilmiş formada kim tərəfindən ötürüldüyü də bəllidir. Sadəcə istəmirəm görəvdə olan bir adam haqqında, yəni hərbi görəvdə, mülki görəvdə olsaydı çox rahatça deyər. Hərbi görəvdə olan adam haqqında bunu deyir. Mən belə anladım ki, belə başa düşdüm ki, baş qərargah rəisi postu və quru qoşunları komandanı və rəisi komandanı postumuz boşdur.
Bura kimlərsə təyin olunacaq. Kimlərsə təyin olunacaq. Bura təyin olunacaq adamlar bu hadisədən istifadə edib. Və Türkiyə təhsilli, Türkiyədə mövqeyi olan, Türkiyənin də dəstəklədiyi, bu vətən müharibəsində mövqelər olan, imkan olan adamların hamısı bu ədiyyə şəkildə rəkəlləndirir ki, tək Nəcməddinin kadrları davam etsin prosesdə. Rusiyanın kadrları davam etsin. Eşidirsiniz dostlar, mənə böyükdən atırdı ki, çünki mənə sənət verirlər, nəmliyin illə və mən Nəcməddini qorumaqsa Rus kadrları mən qoruyuram. Nəticəni atırsınız bilirsiniz ki, artıq gəri çıxmışıq rəsmi qaydada Nəcməddin Sadıqovun haqqında verilən ifadələrə. Bu ifadələr isə dostlar, olduqca vacibdir. Bu ifadələri İqbal Nökərzadənin iddia elədiyi kimi bu PKK dövrünün Ravik Kiyevə kimsə pul vermir, kimsə demir, o hüquq şöbəsinin idarəsinin rəisidir Müdafiə Nazirliyində. Müdafiə Nazirliyinin hüquq idarəsinin rəisi Ravik Kiyev deyir ki, mən gedib hadisə yerində görmüşəm Hikmət Həsənovu. Hikmət Həsənov hətta mənim deyir, təhqiqatçımı qor hədələdi ki, Elçin Əliyevi. Bu deyəsən, özün yaxşı aparım, bu dolar işləyir. Baxa, və topacaqda çıxıb atır cəmatın başının üstündən. Və İqba, sən deyədin ki, Hikmət Həsənov xəbər eləyib, Xanlar Vəliyev işgəncənin qarşısını kəsib. Hə? Dostlar, bu adamları bilirsiniz, bağışlamaq olmaz qətiyyən. Bu adamları o vaxta qədər millət qınamalıdır ki, bunlar öz səhvlərini dərk edib qanıb, çıxıb haqdan öz istəsinlər ki, bağışlayın qanmamışıq, səhv eləmişik. Yoxsa bunlar bu həyasızlıqların bugünə davam etdirirlər, onu biləsiniz. Hələ bir adam sual vermir ki, ay əzizlərim, ay siz bu işi tədqiq edənlərin böyük əksəriyyəti. Arkadaş, bu adamların niyə hamısı 2011-2012-ci illərdə əksəriyyəti Milli Təhlükəsizlik Nazirliyində ifadə veriblər? 2011 niyə? 2011-2012-ci ildə. Bu hadisənin törədənləri. Bu hadisənin içərdə olanlar, bugün həbs olunanları. Neçəsi 2011-2012-ci ildə? İçərdə olanların dostlar bir çoxu 2011-ci ildə xidmətdə olmayıb. Adam öncə həyatsızca yalan danışır. Burada indi mənə eşitirlər də, bunu danışırlar, qulaq asırlar. İçərdən çıxanlar. 2011-2011-də kim xidmətdə olub, olmayıb, buyurub. Zəngiri deyə bilərlər. İkinci illərdə ifadə veriblər. Və həmin ifadələri təkrar bu məhkəmədə işə tikilib. Cinayət işinə. Niyə? 2011-də verilən ifadələr 2017-də cinayət işinə tikilib və təkrar olaraq ondan ifadə alınıb. Nə qədər var? Niyə? Hə? Bu tədqiqat, jurnalist tədqiqatı düz yetmirmi deyirsiniz? Əlbəttə düz yetmir. Bilirsiniz, adamları korporativ maraqlara oynayırlar. Korporativ maraq. Adamların üzərində fokuslaşdırılır. Yəni, mən işi düz aparmamışam. Məsələn, marağım olub, korporativ marağım olub. Bilirsiniz, fərdlərin üzərində. O da burada ordu daxilində oynanılan oyunlardır. Biz də adamları da bilirik, kim kimdən informasiya alır, kimə hansı informasiyanı kim göndərir, biz də bunu. Biz deyirik ki, oynamayın, biz cinayət açmaq istəyirik. Azərbaycan ordusuna qarşı... Oynamaq varsa bu çox... Bəli, Azərbaycan ordusuna qarşı vəhşi bir hal baş verib. Dəhşətli bir hal baş verir. Mən deyirəm ki, Azərbaycan ordusunda iki şapalaq, bir təpik və yaxud da işgəncə verən, ən ağır işgəncə verən adamları cinayət məcəlləsindən iş açılanda onsuz da onlara iş düşəcək, onlar tədqiq olunacaq. Diqqətdən qarabası görün, bu adam dediyi özü qanır başa düşür, yoxsa nə danışır verə, baxın. Bunu qırağa, ilanın başını gizləməyin. Bu ilanın başı Nəcməddin Sadıqov. Nəcməddin Sadıqovdu. Gizlədilirmi ki? Yox, gizlədilir. Şəkiliz adı verilir axı. Çox gizlədilir. Həm də cinayətlər ondan yayındırılır. Həm də ordunun indi rəhbərliyində olan adamlar var. Və ən yüksək bu son dövrlərdə vəzifəyə təyin olunanlar var. Kərəm Vəliyev deyirsiniz. Mən ad çəkmirəm hələ. Amma o adamlar bilir kimlə işləyirlər. O məlumatları da kim ötürür? Ya deyir ki, mən deyir, adamlar bilir kimlə işləyir. Yəni, mənə kimlə mən işləyirə, mənə kim müharibət ötürür müdafiənizdən, bu bilir. Ay, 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 ay. Öyle bir yerə girmirək. Və o adamlar həmin o birinci korpusda hansı vəzifəni tuturdular 2011-2012-ci illərdə? Milli Təhlükəsizlik Nazirliyi onlardan ifadə alındı.
Hamısından ifade alınır. Bəli, elimizde de bu senedin cinayet işinin içinde de bunlar. Təkcə məndə deyil ki. Orada Kərəm Vəliyevin de ifadəsi var. Yox, Kərəm Vəliyevdən söhbət gedir. Kərəm Vəliyevdən söhbət gedir. Çünki mən desən gözümə dəydi son vaxtlar artıq Kərəm Vəliyevin. Yox, Kərəm Vəliyevdən söhbət gedir. Orada başqasıdır. Nizam Osmanovdur. Nizam Osmanov birinci korpusun komandiri olan müddətdə alınıb o ifadələrin hamısı Milli Təhlükəsizlik Nazirliyi. Ondan da alıblar. Ondan bilmirəm alıblar, almayıblar. Lakin əsgərin komandiri Nizam Osmanov olub korpus komandiri. Və o adamlar 2011-2012-ci illərdə erməniyə işləməklə bağlı ifadə veriblər. 5 il əvvəl. Dostlar, artıq nəticələr sizə bəllidir deyə mən niyə bunu sizin yazıda salıram? Bilərsiniz ki, bu yaramaz adam o vaxtı niyə özünü belə öldürürdü? Niyə biz bu apardığımız araşdırmanın qarşılamağına çalışırdılar? Bir baxın, deyir ki, İşkəncə verənləri qoyun deyə qırağa, yapış ilhamın başından, kimdən Nəcməddin Sadıqovdan. Mən nə dedim o vaxt? Mən deyirdim ki, ay yoldaş, mən hüquqşunasam. Sən birinci icraçını tutmalısan, deməlisən ki, sənə tapşırığı kim verib? O deməlidir ki, mənə tapşırığı kim verib? Korps komandiri. Korps komandiri tutmalısan, deməlisən ki, sənə tapşırığı kim verib? Necə ki, indi, bir baxın, Rauf Kişiyev necə ki, indi deyir, Va bu qaydada. Mən bunu deyirdim. İki bundan qabaq. Bu yaramaz nə deyirdi? İşin qarşısını kəsmək üçün əllərindən gələn elədilər. Bugün də davam edirlər ha. Bugün də həyasızlığını davam elətdir adam. Bugün də hələ çıxıb hala demir ki, ay cəmat, qanmamışam, başa düşməmişam, nə vaxtı? Ay, mən bu Xanlar Vəliyevindən hikməti niyə müdafiə edirdim? Niyə insanların qarın batırmaq istəyirdim? Niyə insanların həbsdən çıxmasına man olmaq istəyirdim? Hələ deməyibdi. Üzrəstənməyibdi. Sən də xalq olaraq, dostlar, mövqeyi müəyyənləşdirməlisən bu tip adamlar üçün. Nəsə ki, cəmiyyətimiz belə əxlaqlı gədə-gürədən təmizlənməyib, haqq ədalət bərpa ola bilməz bu ölkədə. Yə, belə tək deyil ki, yüzlərdə belə alçaq adam var Azərbaycanda. Adam birbaş səhv eləyə, Səhv eləmək qəbahat deyil, səhv insana məhsusdur. Hər bir insan səhv etməyə məhkumdur. Çünki səhv etməyən tək Allahdır. Allah insanı yaradıb, məhz o imtihana çəkmək üçün ki, kim nə qədər səhv eləyəcək. Amma əsas məsələ odur ki, səhv eləyəndə insan, birisi təybir adam üzr istəyir, deyir, mən səhv eləmişəm. Bununki səhv deyil, bunlarınki səhv deyil. Budur, Tobiq Şamurad, o budur, İlham İsmaildir. Nə bilim, Rövşən Məhərəmov, o donuzun biri var, odur. Tərlan Eyvazovdur. Nə bilim, Talih Xasbəm, bunlar səhv eləmirlər. Bunlar qəstlə və bilə-bilə bu cinayətkar çətiyə informasiya dərslər veriblər. Bütün saytlar, televiziyalar hamısı. İndi sonra görün nə yazır. O ezdam etdiyi müddətində olduğu zaman İntiqam Məmmədovuna zəng edərək, ikinci ordu bölməsinin birləşməsində, sorğu-sual proseslərinə hərbi qulluqçulara işgəncə verilməklə aparıldığını və hərbi qulluqçuların qanunsuz saxlanılmasına dair məlumatlar vermişdir. İkinci korpus komandiri də olubdur Mayıs Barxudarov. İndi hakim kimi siz deyin. Mayıs Barxudarov bu cinayətin təşkilatçısıdır yoxsa yox? Bir antlar məhkəməsinin üzvü kimi xahiş edirəm. Hər kəs öz qiymətini yazsın. Həmin məlumat barədə o, şəxsən general polkovnik Nəcməddin Sadıqovu məruz etmiş. Danışıq zamanı İntiqam Məmmədova Həmin işgəncə proseslərində iştirak etməməsini tapşırmışdır. Təqqası deyib ki, sən iştirak eləmə. Lakin həmin vaxt ona həmin işgəncələr barədə, yuxarı komandanlıq tərəfindən məlumatların olması barədə heç bir söz deməmişdir. Təşəbbüs oxuyuram. Lakin həmin vaxt ona, yəni İntiqam Məmmədova, həmin işgəncələr barədə, yuxarı komandanlıq tərəfindən məlumatlar olması barədə heç bir söz deməmişdir. Beyləqan rayonunda 037 nömrəli hərbi hissədə gedən araşdırma proses zamanı o nə Mayıs Barxudarovla, nə də ki Bəkir Oruzovla hər hansı danışığı olmamışdır. Dostlar, bu adam deməli hüquq idarəsinin rəisidir. Verdiyi ifadəsində Bəkir Oruzovun adını çəkmir. Ən axırda deyir ki, bir dənə çəkir Bəkir Oruzovun deyir, mən danışmamışam. Amma Mayıs Barxudarovun adını çəkir. Hadisə yerində gördüyün deyir, ondan xahiş elədiyin deyir. Bəkir Oruzovdan yox. Məhz
Mahir Barxudarov da. İndi mən soruşuram Qasım Əhmədov. Ay 200 bin dollar rüşvət alan baş prokuror Kamran Əliyev. Sən nə yaxşı bu boyda ifadə ola ki orada hadisə yerində təşkilatçı kimi məhz Mahir Barxudarov olubdu. Sən tutmuşsan Bəkir Orzovu. Mahir Barxudarov vəzifədə bu günlərdə yenə rüşvət almaqda məşğuldur. Soğulsunla məşğuldur. Bu necə olur? Bu necə iş aparmaqdır? Əslən vətənlər, yəqin hamınız bir şeyde diqqət elədiniz. Bizim araşdırmalarımız zamanı hamıda belə bir təəssürat yaranmışdı ki, sanki tərtərdə araşdırılan bu işdə tək Hikmət Həsənov olub orada. Yadınıza gəlir mi? Bizim araşdırmalarımızda, mənim özümdə də belə bir fikir yaranmışdı ki, işçən bu zərər çəkmişlərin verdiyi ifadələrdən orada baş verən hadisələrə ancaq rəhbərlik edir Hikmət Həsənov. Rauf Kişiyevin verdiği ifadədən aydın olur ki, burada Hikmət Həsənov tək olmayıbdı ki, bir tərəfdən Mahir Barxudarov, bu tərəfdən Rasim Əliyev general, o yəndən Zakir Ağayev, hamısı oradadır. Hamısı oradadır. Amma korpus komandiri kimi, əsas aparıcı iki adam var orada. Hikmət Həsənov və Mahir Barxudarov. İndi Suat xor ortalığa. General Bəkir Oruzovun həbs eləyən prokurorluq. Mahir Barxudarov sən necə həbs eləməyə bilərsən? Bu necə iş ki? Bu necə istinad aparmaqdır?